20-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, İstiqlal şairimiz, ədəbiyyatşünas alim, tərcüməçi Xəlil Rza Ulutürkün bugün anım günüdür. O, Milli Demokratik Hərəkatın usanmaz mücahidi, Azərbaycançılıq, türkçülük məfkurəsinin layiqli davamçılarından biri olub. Heç təsadüfü deyil ki, Xəlil Rza Ulutürkün adı Məhəmməd Hadi, Əhməd Cavad kimi istiqlal şairlərimizlə qoşa çəkilir. Hazırda yanımızda Xəlil Rza Ulutürkün həyat yoldaşı Firəngiz Ulutürk var. Müsahibəmizi Firəngiz xanımla birlikdə davam etdirəcəyik. Salam Firəngiz xanım, Allah rəhmət eləsin. Xəlil Rza Ulutürkü necə xatırlayırsınız? Bir insan kimi necə insan idi? Xəlil Rza Ulutürk heç vaxt unudulmaz və misraları həmişə mənim başımdadır. Harada pisləsələr Xəlil Rzanı, harada zayıllasa bir nakəs çəkəm, sən bircə söz söylə, təmkinlə möhkəm. Söylə Xəlil Rza Azərbaycandır. Bütün uğurları, qüsurları ilə söylə Xəlil Rza Azərbaycandır. Bəlkə deyəcəklər, səbri çatışmır, biraz dəri dolu beyni də qandır. Söylə Xəlil Rza Azərbaycandır. Qolunda yoxsa da zəncir izləri, daim zəncir qırır coşğun izləri. Məhəbbət gözüdür, ayıq gözləri. Bəzən uşaq kimi tez ağlanandır, bütün uğurları, qüsurları ilə söylə, Xəlil Rza Azərbaycandır. Təşəkkür edirəm Firəngiz xanım. Məncə artıq sözə ehtiyac yoxdur. Firəngiz xanım Xəlil Rzanı onun şeiri ilə ətraflı şəkildə bizə tanıtdı.